Azərbaycan komandası əlbəttə ki qrup mərhələsinə elə də uğurlu başlamadı. Əslində Rumuniya məğlub oldu ama sonra kazandığı iki qələbə komandanın 6 xal toplamasına gətirib çıxardı və playoff mərhələsinə yüksələ bildi Elşad Quliyevin komandası və playoff mərhələsində də inanılmaz təsiri bağışladı Azərbaycan komandası. Əvvəlcə İsraili, sonra ev sahibi Slovakiyanı mübarizədən kənarlaşdırdı və hal-hazırda yarı finaldadır. Rəqib isə Qazaxıstandır. Qazaxıstan da əslində qrupda üçüncü yer tutan komandalardan biridir. Bildiyiniz kimi reqlamentə əsasən 6 qrupda 4 ən yaxşı üçüncü yer tutan komanda, ən çox xal toplayan üçüncü komandalarda növbəti mərhələyə vəsiqə qazanmaq imkanı əldə edəcəklər və onlardan biri də Qazaxıstan oldu. Qazaxıstan qrup mərhələsini 3-cü pillədə başa vurdu və playoff-a vəsiqə qazandı. Playoff-da isə Qazaxıstan Montenegro-nu və Macaristanı penalti seriyası ilə məğlub etdi. Hər iki komandanı penaltilərlə keçib həm Montenegro-nu həm də Macaristanı mat sonrası penalti zərbələri ilə məğlub edib Qazaxıstan komandası və bugün onlar Azərbaycana rəqibdirlər. Baxa görək, Azərbaycan komandası yenə bizi sevindirə biləcəyimi? Elşad Quliyevi görürük, onun komandası legionersiz bir komandası yarı finala qədər gəlib çıxıb. Hətta bu uğura görə qeyd edim ki, Gənclər və İdman Naziri Fərid Qayıbov, eləcə də kiçik və orta biznesin inkişafı agentliyinin sədri Orxan Məmmənov bir video bağlantı ilə oyuncularla əlaqə saxlayıb, bir iclas keçirib və onları bu çıxışlarına görə təbrik edib və əlbəttə ki, uğurların davamını diləyirik hamımız. Ümid edirik ki, finala da çıxar Azərbaycan komandası və nəticədə o kuboku Slovakiyadan Azərbaycana gətirər, bizi sevindirər. Topu oyuna Qazaxıstan komandası daxil edəcək. Təbii ki, son hazırlıqlar görünür. Burada qapı toru düzəldilir. Və hər şey hazır olan sonra start fiti veriləcək. Qazaxıstan da qeyd edim ki, artıq bu turnirdə Avropa çempionu olub. Mini futbolcu Avropa çempionlarından biri də məhz Qazaxıstandır. Hətta son Avropa çempionatında 2018-ci ildə Kiyevdə keçirilən turnirdə Qazaxıstan bürünç mükafatçı olub. Yəni son Avropa çempionatının bürünç mükafatçısıdır Qazaxıstan. Onlar 3-cü yer uğrunda qarşılaşmada İngiltərəyə qalib gəlmişlər və həm də bir neçə il əvvəl Qazaxıstan 2016-cı ildə tam dəqiq desək Avropa çempionu olublar. Bax bu turnirdə top Azərbaycan futbolçularındadır. Elvin Əlizadə penaltini dəqiq olaraq yerinə yetirdi. Slovakiya ilə maçda və komandamızı qələbə qazandırdı. Talih Babayev topladı. Davud Kərimi, o da damğa vurdu bu Avropa çempionatına. Bu barədə bir qədər sonra uzaq məsafədən zərbə top rəqib futbolçuya dəydi və oyun zonasını tərk etdi. Elvin Əlizadə ekranlarınızdadır. Bəli, Davud Kərimi də bu turnirdə qol vurub, qapıdan qapıya top vurub İsraillə maçda. Və həmçinin Davud Kərimi bildiyiniz kimi sosial şəbəkələrdə bir xeyli diqqətləri cəlb etdi ingilis dilində verdiyi müsahibəyə görə. Amma əlbəttə ki, seyibləri də vurduğu qol da xüsusi olaraq qeyd olunmalıdır. Burada zərbə indirildi, yəni Elvin Əlizadə az qala bizi sevindirəcəkdir, amma Qazaxıstan komandasının qol kiperi bu vəziyyətdə sayıqlığı itirmədi. Abbay Musayev qola əngəl oldu. Bir qədər əvvəlki epizoddan. Qazaxıstan komandasını Sabırjan Bekbayev çalışdırır. Azərbaycan komandasını isə Elşad Quliyev. Ötürmə qapı qarşısında Qazaxıstan komandası hücumdaydı, amma xoşbəxtlikdən bu hücum uğurlu alınmadı və əks hücuma çıxırıq sağ cinahla. Və burada əlbəttə ki qayda pozuntusu var idi bir mənalı şəkildə. Köpüklük edildi Samir Əmzəyevə qarşı. Samir Əmzəyev
Kovuduqla özləşdi bu epizodda və cərimə zərbəsi təyin olunur. Əslində mini futbolda bu nöqtədən də qol vurmaq mümkündür. Qüvvətli zərbə ilə topu qapıdan keçirmək olar. Topu rəqib oyunçuya dəyib tora daxil ola bilər həmçinin. Topun yanında hazırda Elvin Əlizadəni görürük. Elvin ötürmə idi yoxsa zərbə idi? Çünki uzaq direk yaxınlığında Bəxtiyar Sultanov dayanmışdı. O da topu qapıdan keçirə bilərdi, amma həmin zonaya top gəlib çatmadı. Çox güman ki, ötürməkdir, bəli. Qapı qarşısını ötürməkdir, amma uğurlu olmadı. Elvin Əlizadə yenə fəaldır. Mərkəzi ötürmə çox yaxşı alındı. Samir Əmzəyevin zərbəsi. Top rəqib oyunçuya dəydi. Qazaxıstan komandasının oyunçuları. Hal-hazırda topu özlərində saxlamaqla məşğuldurlar. Özlərinin yer aldığı tərəfdə. İndi yüksək təzyiq var Elvin Əlizadədən. Ona görə də bu pressingə görə mərkəz xətti keçməkdə çətinlik çəkir Qazaq oyunçular. Bax, indi keçdilər. Amma son ötürmə uğursuz oldu. Rəvan Kərimov top oynadı axır edir yan xəttdən. Davud Kərimi. Rəvan Kərimov. Ötürmə sağ tərəfə Talih Babayevdən yaxşı alındı Elvin Əlizadə. Elvin rəqibini keçir. Elvin Əlizadə zərbə yenə qapçı əli oynayır. Qazaxıstan komandasında Abay Musayev sayılığı itirmədi. Davud Kərimi. Elvin. Elvin Əlizadə hücum xəttində Bəxtiyar Sultanov top gözləyir. Elvin Əlizadə topu sağ cinahı ötürməli oldu. Rəvan Kərimov həmin cinahdadır. Keçdi rəqibin, Rəvan qayda pozansı yoxdur. Amma ötürdüyü top uğurlu olmadı. Rəqibin müdaxiləsi var idi. Küncdə zərbə olacaq. İlk 4 dəqiqəni Azərbaycan komandasının xeyrinə yaza bilərik. Üstünlük tamamilə Azərbaycan komandasının tərəfindədir. Daha çox hücum edən tərəf həm yerlərimizdir. Elvin Əlizadə küncdən zərbəni yerinə yetirməyə hazırlaşır. Ötürmə qapı qarşısında Bəxtiyar Sultanov. Burada fərqlənə bilərdi, amma alınmadı. Bəxtiyar Sultanov da biz əlbəttə ki, böyük futboldan da çox yaxşı tanıyırıq. Vaxtı ilə Bakı komandasının şərəfini qoruyub. Hal-hazırda Xan Lənkəran klubunun üzvüdür və bu mini futbol turnirində də iştirak edir. Azərbaycan komandasının heyətində. Top sadəcə uzaqlaşdırılır Qazaxıstan futbolçuları tərəfindən, hələ ki onlar hücum qura bilmirlər. Abay Musayev qoruyur Qazaxıstan komandasının qapısını və oyuna daxil olan oyunçulardan biri də futzalda çox yaxşı tanınan Vitali Borisovdur. 14 nömrəli forması ilə oyuna daxil oldu Vitali Borisov. Topu mərkəzə ötürür Tural Nərimanov. Mirmehdi Rızayev, o da bu turnirdə qol vurub. Mirmehdi irəliləməyə çalışırdı. Bu vəziyyətdə Asif Zeynalov bir qədər geriyə çəkilməli oldu və sonda qayda pozuldu. Asif Zeynalova qarşı qayda pozuntusu var idi. Hakimin nəzərindən bu yayınmadı. 13 nömrəli oyunçu Medet Qudaybergenov indi hakimlə mübahisə etdiyinə görə sarı vərəq alır. Qərarı ilə heç cür razılaşmaq istəmədi. Nəticədə sarı vərəq aldı. Çox danışdığına görə. Topun yanında Tural Nərimanov var. Aha, əli ilə eynək işarəsini göstərəndən sonra artıq hakim də dözmədi. Yaxşı görmürsən, dedi hakimə Medet Qudaybergenov. Turalın zərbəsi top qapıda aralı keçdi. Tural Nərimanov. Zərbə qüvvətli idi, amma hesabı açmaq mümkün olmadı. Qazaxıstan komandasının daha bir hücumu uğursuz yekunlaşır. Abay Musayev topu irəli vurmuşdu, amma onun komanda yoldaşı topa çata bilmədi. Davud Kərimi topu irəli ötürdü və ötürmə dəqiq alındı. Hücumu davam etdirmək olar. Asif Zeynalov topu hələ gözündə saxlayır. Hava ilə ötürmə çox yüksəkdən idi və bu topu əlbəttə ki, ram edə bilməzdi
Seymur Məmmədov. Bəxtiyar Soltanovu görürük. Bayaq meydançada idi, indi dincəlir. Onu kənardan seyredir. Abay Musayev yenə topu oyuna daxil etdi və yenə uğursuz bir ötürmə idi. Yavaş-yavaş yenə Azərbaycan komandası hücum qurmağa çalışır. Davud Kərimi mərkəz ötürmə uğurlu olmadı. Qazaxıstan komandasının hücum cəhdi. Onlar topu itirdilər. Vitali Borisov yaxşı oynadı. Tural Nərimanovun ötürməsi yenidən Vitali topladı. Vitali Borisov. Zərbə qüvvətli idi, amma burada da bir qədər səliqəsizlik var idi. Sol ayağı ilə zərbə indirdi Vitali Borisov. Topu sol ayağına çəkdikdən sonra, sol tərəfə meyl etdikdən sonra zərbə indirdi, amma hesabı dəyişə bilmədi. 9 nömrəli oyunçunu gördük. Şahrur Haşimov. O da uğur qazana bilmədi hücum xəttində. Bir qədər əvvəlki epizodda. Və yenə top komandamızdadır. Seymur Məmmədov topu arxaya ötürür. Vitali Borisov. Tural Nərimanov. Tural yenə də Vitali. 9-cu dəqiqədir görüşdə. Seymur Məmmədov. Rəqibini keçdi. Seymur. Amma Yerkeqalı Jantleuov yekunda Seymur'dan topu almağa müvəffəq oldu. Həl oynadı müdafiədə Tural Nərimanov. Dərhal oturmə sağ tərəfə. Həmin o cinahla indi hücum qurmaq olardı, amma topu itirdi Asif Zeynalov rəqibi ilə mübarizədə. Topu özündə saxlaya bilmədi. Bununla belə təzyiqimiz var. Qazaxıstan komandasına uzun ötürmə. Bir cinahdan digər cinaha ötürülən top. Çox qüvvətli idi və qeyri dəqiq alındı. Sağ cinah ötürmə Vitali Borisov. Mərkəzi ötürmə yaxşı alındı. Zərbə top rəqib oyunçuya dəydi. Hücumu davam etdirmək olardı. Növbəti zərbə top toru yan tərəfdən silkələdi. Asif Zeynalov idi zərbəni indirən sonda. Mirmehdi Rızaev. Eləcə də Asif Zeynalov hücum təşkil etdilər, amma uğur qazana bilmədilər. Qazaxıstan komandasının hücumunda isə burada qayda pozuldu. Epizodun təkrarına baxırıq. Kobudluq Mirmehdi Rızaev tərəfindən idi hakimin fikrincə. Yıxılan oyunçu isə Şahrur Haşimov idi. Qazaxlar hücumdadır. Vitali Borisovun təzyiqi var rəqibə. Havalı ötürmə. Qüvvətli zərbə top qapımızdan keçir. Təəssüf ki, Şahrur Haşimov birbaşa zərbə indirdi. Top qapıya daxil oldu. Burada öz oyunçumuzun da bir təması var idi topa. Asif Zeynalov idi səhv etməmsə topa toxunan, amma ondan öncə başla endirdiyi top düz rəqibə getdi. Bax burada bu epizodda başı ilə endirdiyi top rəqibə qismət oldu. Asif Zeynalov uğursuz bir toxunuşla yadda qalır burada. Və rəqib də bundan faydalanır. Davud Kərimi bu vəziyyətdə aciz idi. Təəssüf ki, Elvin Əlizadə dərhal hücuma atıldı. Zərbə deyilir, amma rəqibə dəyilir top. Kefi pozmamaq lazımdır, hücumları davam etdirmək lazımdır. Çünki daha yaxşı oynayan tərəf idi Azərbaycan. Buraxılan bu top əhval ruhiyyəmizi pozmamalıdır. Çünki Azərbaycan qol buraxsa da üstün oynayırdı 10 dəqiqə ərzində sadəcə. Bir vəziyyətdə Qazaxıstan komandası qol vurmağa müvəffəq oldu. İndi daha bir imkan var onlar üçün. Zərbə vaxtında blok qoyuldu. Zərbəni indirən oyunçu Nursultan Daraşov idi. Yerli azarkeşləri gördük. Amma qeyd edim ki, Azərbaycanı da dəstəkləyən bir xeyli şəxs var hal-hazırda tribunadan. Hətta Macaristan, eləcə də Slovakiyanın özündə yaşayan Türklər də hal-hazırda Köşkəsiyə şəhərindədirlər və milli komandamıza dəstək edirlər. Onları da tribunada görmək mümkündür. Elvin Əlizadə. Elvin zərbə indirir. Blok qoyuldu topa. Şahrur Haşimov fərqlənib Qazaxıstan heyətində. Hələ ki uduzuruq. Bəxtiyar Sultanov topa müdaxilə var idi. Cumhuz davam edəcək. Elvin Əlizadə alt atışı.
Top uzaklaştırıldı. Yine out. Elvin. Yalnız topu oyun zonasından uzaqlaşdırmaqla məşğuldur Qazaxıstan futbolçuları bu dəqiqələrdə. İndi əksiz hücuma çıxa bilərlər. Amma Elvin Əlizadə oynadı. Bəxtiyar Sultanova götürməsi. Zərbə indirmək istəyir Rəvan Kərimov alınmadı. İmkan vermədilər ona. Qazaxıstan əksiz hücumu uğurlu olmadı. Bir qədər geridən atmaq lazımdır topu. Auto deyir. Hakim. Ötürmə keçməli. Elvin Əlizadənin təzliqi nəticəsində Qazaxıstanlı oyunçu yıxıldı. Bu Nursultan Daraşov idi. Amma top komandamızda qalır Elvin Əlizadə. İtirdi topu təəssüf ki. Topu yenidən qazanırıq. Talih Babayev. Talih. Elvin Əlizadə havayla ötürmə, qapçı topu ələ keçirir. Abay Musayev. Penalti seriyasında özünü yaxşı tərəfdən göstərdi bu turnirdə. Qeyd etdiyim kimi, həm 8-də 1 finalda, həm də 4-də 1 finalda Qazaxıstan komandası penalti seriyaları sayəsində mərhələ adladı. Samir Həmzəyevin zərbəsindən sonra top oyundan çıxdı. Yaxşı müdafiə olundu növbəti dəfə. Elvin Əlizadə. Yıxılan oyunçu var. Bu Ulan Jakşılıkovdur. Mən sizə nəzərə çatdırım ki, hazırda bir çox ölkədə idman mövsümü yekunlaşsa da mislidə maç bitmir. Misli məntəqələrində virtual oyunlarda real uduşlar qazana bilərsiniz. Onu da qeyd edim ki, Azərbaycanda virtual İdman oyunlarına mərc etmək yalnız və yalnız mislidə mümkündür. Misli bildiyiniz kimi qanun idman mərc oyunudur. Hal-hazırda mövsüm bitsə də orada həyəcan davam edir. Qazaxıstan komandası topu itirməli oldu. Elvin Əlizadənin zərbəsi. Top rəqibdən qayıtdı. Elvin ən fəal oyunçumuzdur, heç şübhəsiz. Sağ cinahdan ötürmə top rəqibə dəyir. Oyun zonasını tərk etdi top. Elvin Əlizadə. Elvin hər yerdədir. Auto da özü atır. Gəlmə zərbəsini də özü vurur. Ötürmə zərbə top ayağına oturmadı Samir Həmzəyevin. Altdan top çox yaxşı ötürülmüşdü. Samir Həmzəyev istədiyini edə bilmədi. Birbaşa zərbə endirmək isə də amma alınmadı. Oyunçu dəyişiklikləri Qazaxıstan komandasından. 15 dəqiqə arxada qalıb. Hələ ki Qazaxıstan komandası öndə olan tərəfdir. Yeganə qolu Şahrur Haşimov vurub. Qazaxıstan komandasının hücumunu seyr etdik amma komandamız yaxşı müdafiə oluna bildi. İndi out atacaqlar. Bunu Mədəd Qutaybergenov edəcək. Qazaxıstan komandasının heyətində. Uzun out atışı. Davud Kəriminin müdaxiləsi var idi topa. Qapçı topu uzaqlaşdırdı. İndi Mədəd Qutaybergenov digər tərəfdən out atacaq. Diqqətli olmaq lazımdır. Top birbaşa qapıya gedirdi, amma top qapıya daxil olsaydı belə, təbii ki, bu qol sayılmayacaqdı. Birbaşa altdan atılan top qol kimi qiymətləndirilə bilməz. Out. Uğursuz hücum seyr etdik Qazaxıstan komandasından. Rəvan Kərimov. Rəvan. Bəxtiyar Sultanov topu geri ötürür. Talih Babayev. Elvin Əlizadə
Revan rəqibini keçib zərbə endirməksədə amma alınmadı. Top outa vuruldu rəqib oyuncu tərəfindən. Talib Babayev topu qəbul edir. Elvin Əlizadə ötürmək keçmir, topu özünə geri qayıtdın. Elvin Talib Babayev. Talib Babayev zərbə indirəcək mi? Zərbə indirir. Top rəqib oyuncuya dəydi. Şahrur Haşimova dəydi. Meydançadan çıxdın. Elvin. Elvin Əlizadə sol tərəfdə Mir Mehdi Rızayev var. Top gözləyir. Elvin Əlizadə Bəxtiyar Sultanov və qol! Elvin Əlizadə ötürməsindən sonra Bəxtiyar Sultanov qol vurur 1-1. Bəxtiyar Sultanov fərqləndi. Və hesab 1-1 oldu. Slovakiya ezan olunan həmkarımız Sərxanı da gördük. Mini Futbol Federasiyasının prezidenti ilə birlikdə, Talib Nəsibovla birlikdə bu qolu bayram etdilər. Və onsuz da üstün oynayırdıq. Uğursuz bir top bıraxdıq. Yenə Bəxtiyar Sultanov topladı. Və tezliklə bərabərliyi topunu vurduq. Bəxtiyar Sultanov. Təbii ki, Orxan Əliyev yazısı düz deyil. Twitterdə test səhvlər olur bu turnirdə. Hesab artıq 1-1-dir. Bəxtiyar Sultanov bərabərlik topunu vurdu və yarım finalda həyəcan davam edir. Davud Kərimi qapısında diqqətlidir. Məqsəd finala qədər irəliləmək demişdi ingilis dilində Davud Kərimi öz müsahibəsində. Slovakiya ilə oyunda qapısını toxunulmaz saxladı. Bəlkə də İsrail ilə maçda əla təsir bağışladı. Qol da vurdu hətta qapıdan qapıya Davud Kərimi. Bu arada qeydim ki, hər iki komanda turnirdə eyni sayda qol vurub. Bu oyuna qədər hərəyə 10 dəfə fərqlənmişdilər komandalar. Və artıq 11 qol vurublar. Uzaq məsafədən zərbə. Top qapıdan keçdi. Qazaxıstan komandası yenə qol vurmağa müvəffəq olur. Uzaq məsafədən vurulan top dəqiq alındı. 13 nömrəli oyunçu fərqləndi. Mədəd Kuday Bergenov qol vurdu. Bərabərlik topunu vurduq. Dərhal qapımızda qol gördük. Davud Kərimi. Bu vəziyyətdə, bəli, uzaq küncü qoruya bilmədi. Təəssüf ki. Mədəd Kuday Bergenov Qazaxıstanı yenidən hesabda önə çıxarır. Ötürmə qapı qarşısında əslində yaxşı idi. Elvin Əlizadə topu saxlayıb zərbə indirmək istəyirdi. Müdafiəçi ona mane oldu. Qazaxıstanlı azarkeşlər də gördük. Elvin topu oyuna daxil etdi. Təmraz Əmircanovun zərbəsi top meydana çıxır. Mədəd Kuday Bergenov 5-ci oyunda 3-cü qolunu vurdu bu turnirdə. Abay Musayev. 5 dəqiqə qalıb ilk sən soluna. Talib Babayev topladı. Davud Kərimi. Ötürmə ünvansız oldu. Out. Maçın 18-ci dəqiqəsində Bəxtiyar Sultanov fərqləndi. 2 dəqiqə sonra yenidən qazaqlar önə keçdilər. Talib Babayevin ötürməsi Bəxtiyar Sultanov. Bu maçda vurulan yeganə qolun mərifidir komandamızın heyətində. Və küncdə zərbə qazanır komandası üçün Bəxtiyar Sultanov. Küncdə zərbəni Elvin Əlizadə yerinə yetirəcək. Və oy, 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 belə bir imkanı qaçırır Təmraz Əmircanov. Top rəqibə dəyib düz önünə gəlmişdi Təmraz Əmircanovun, amma qapını dəqiq nişan ala bilmədi belə bir vəziyyətdə. Çox böyük bir imkanı, çox böyük bir şansı qaçırırıq.
maçın 23. dəqiqəsində. Təmraz Əmircanov yaxın məsafədən topu qapıdan kənara vurdu, təəssüf ki. Mirmehdi Rızaev. Elvin Əlizadə sağ cinahda rəqibini keçməyə çalışırdı, itirdi topu. Ulan Jakşılıkovla mübarizədə topu itirdi. Elvin Əlizadə. Heyif bayaqki epizoddan. Hesabı yenidən bərabərləşdirmək mümkün olardı. Əgər zərbə dəqiq olsaydı, Talib Babayev düşündü ki, Kamal yolaşı arxada da, amma yox. Həmin zonada rəqib var idi. Elvin Əlizadə. Təmraz Əmircanov. Talib Babayevin ötürməsi. Təmraz. Elvin Əlizadəyə top gəlmədi. Təzik nəticəsində topu özümüzə geri qaytaraq Mirmehdi Rızaev. Mirmehdinin zərbəsi. Oy, oy, oy. Az fərqlə topa auta getdi bu dəfə. Abay Musayev tullandı. Topa müdaxilə edə bilmədi. Amma top çərçivədən yan keçdi. Baxırıq. Zərbə endirmək üçün imkan axtarırdı. Həmin o imkanı tapdı. Mirmehdi Rızaev amma qapını dəqiqə ala bilmədi. Mirmehdi. Təmraz Əmircanov. Yenə təzik göstəririk. Pressing yüksəkdi komandamızda. Mirmehdi Rızaev. Ötürmə qeyri dəqiq oldu. Top Qazaxıstan komandasındadır. Nursultan Daraşov yıxıldı və top itirdi. Qayda pozuntusu yox idi, deyir hakim. Oynamaq olar. Talib Babayev. Mirmehdi Rızaev. Ötürmə əl alındı. Növbəti ötürməyə. Elə də səliqəli olmadı. Topu ötürən Təmraz Əmircanov idi. İstədi ki, Samir Həmzəyev zərbə mövqeyinə çıxsın, amma alınmadı. Samir qaydanı pozdu yekunda. Abay Musayev topu irəli vurur. Müdafiədə yaxşı oynadı Talib Abayev. Və topu qazanırıq. Bir dəqiqə artırılıb ilk sən əsas vaxtından. Mirmehdi Rızaev. Elvin Əlizadə. Ötürmə. Qayda pozuntusu yox idi hakimin fikrincə Samir Əmzəyevə qarşı. Qazaxıstanın əks hücumu. Diqqətli olaq. Talib Babayev Əhsən. Burada rəqibini zərərsizləşdirə bildi. Həmin o rəqib Nauriş Aşenov idi. Ayaq qoyur topa. Və top meydançanı tərk edir. Topu ələ keçirdi Davud Kərimi. Bir qədər tələsmək lazımdır çünki saniyələr qalıb ilk hissənin sonuna. Elvin Əlizadə. Elvin əl ötürməkdir və qüvvətli zərbə rəqibə dəydi top. Samir Həmzəyevin zərbəsindən sonra Nauriş Aşenov topu uzaqlaşdırdı. Küncdən zərbə olacaq. Samir Həmzəyevin zərbəsinə bir daha baxırıq. Rəqib yaxşı müdafiə oluna bildi. Təmraz Əmircanov. Təmraz topladı. Topu qapı qarşısına ötürə bilmədi və ilk hissə yekunlaşır. Azərbaycan 1, Qazaxıstan 2 hələ ki hesabda geriyə, amma yaxşı oynayırıq, daha yaxşı oynayırıq. Gəlin fasilə ayrılaq. Təxminən 5 dəqiqədən sonra reportajımız davam edəcək hələlik. Qanuni idman mərc oyunları mislinin təqdimatında yayım davam edəcək. Əziz izləyicilər, mühtəşəm mübarizə ilə yenidən qarşınızdayıq. Liqa bitir, mövsüm bitir, amma mislidə maç bitmir. Manchester, Chelsea, Liverpool və İngiltərə Liqasının bütün həyəcanı virtual oyunlarla davam edir. Yeri gəlmişkən əla mövqe. Zərbə və qol!
Virtual futbol, real uduşlar. Hamsi yalnız mislide. Heyecanı misliyle yaşa. Badamlı'dan bol hediyeli lotereye. 75. ile özel. 75 iPhone 13. 75 Samsung S21. 75 adet değerli hediyeler ve avtomobil kazanma şansı. Kapakaltı kod ve evlere sipariş kupon kodlarıyla 75il.badamlı.az saytı ve WhatsApp vasıtasıyla kaydiyattan geç. 1 May 25 Dekabr tarihleri arası her ay geçirilecek lotereyada şanslı galiblerden biri ol. İlin sonunda ise Super Freeze Bestium T99 avtomobili kazan. Daha çok Badamlı, daha çok şans. 75 il adıyla ve dadıyla. Daha çok enerjiye, hareket ve dikkate, musikiye, güce, eğlenceye ve özgüvene ihtiyacınız varsa Flash Up Ultra Energy yeni merhaleye hazır. Aziz izleyiciler, muhteşem mübarizeyle yeniden karşınızdayız. Liga bitir, mühsün bitir ama misli de maç bitmir. Manchester, Chelsea, Liverpool ve İngiltere Ligası'nın bütün heyecanı virtual oyunlarla devam edir. Yeri gelmişken Ela Mövgü, zerbe ve gol! Virtual futbol, real uduşlar. Hamsı yalnız misli de. Heyecanı misliyle yaşa. Yay, keşfler ve sevinç vaktidir. Tropic Lime'ın terabetlendirici tadı Cooler Sweet Lime yeniliğiyle isti yay gününüze renk katacak. Cooler Sweet Lime. Nerimanov'da yeni yaşam tarzı başlıyor. Şehrin merkezinde ama tabiatla iç içe bir hayat hayal edin. İstirahatınız ve sağlamlığınız için üzgüçülü havuzları, fitness ve spa merkezinin olduğu, bütün aile üzvlerinin rahatlığının düşünüldüğü, hatta evladınızın tahsili için özel ve devlet olmakla iki mektep ve iki bahçesi olan bir yaşayış kompleksi. Hayal etmeyin, biz gerçeğe ettik. Nerimanov metrosuna 5 dəqiqəlik məsafədə, 21 hektar yaşıl ərazidə herkes axtardığı rahatlığı tapacaq. City Garden Nerimanov. Hayallar burada gerçek olur. Etraflı Ulduz 15.44. Flash Up Ultra Energy. Yeni merhaleye hazır. Aziz izleyiciler, muhteşem mübarizeyle yeniden karşınızdayız. Liga bitir, mühsün bitir ama misli de maç bitmir. Manchester, Chelsea, Liverpool ve İngiltere Ligası'nın bütün heyecanı virtual oyunlarla devam edir. Yeri gelmişken Ela Mövgü, zerbe ve gol! Virtual futbol, real uduşlar. Hamsı yalnız misli de. Heyecanı misliyle yaşa. Qanunu idman mərci oyunları misli xoş seyirlər arzu edir. Bəli, fasilə bitdi. Azərbaycan-Qazaxıstan maçında ikinci hissə başlamaq üzrədir. Topun yanında Bəxtiyar Sultanovu görürük mərkəz dairəsində. Hələ ki maçda yeganə qolumuzu məhz Bəxtiyar Sultanov vurur. Vurub və hesab Qazaxıstan komandasının xeyrinədir. Şahrur Xaşimov, eləcə də Mədət Kudaybergenov fərqləniblər Qazaxıstan heyətində. Azərbaycan yeganə qolunu Bəxtiyar Sultanov vurur, amma hesabda geri olsaq da çox üstün oynayırıq rəqibdən. Rəqib adətən müdafiə olunur. Çox vaxt topu auta vururlar, müdafiə olunaraq. Komandamız çox fəal başlayıb yenə də. İkinci hissəyə toplu olan futbolçumuz Seymur Məmmədov idi. Küncdən zərbə qazanırıq. Elvin Əlizadə aktivinə bu maçda məsuldur ötürmə yazdırdı. Topu Bəxtiyar Sultanov ötürən məhz Elvin Əlizadə idi. Ötürmə və gol! Qolla başlayırıq. İkinci hissəyə 2-2. Turol Nərimanov fərqləni. Həsən. Azərbaycan. Elşad Quliyevin komandası yenə gerilikdən xilas olur.
Finch'den ötürülen topa bir başa zərb indirir. Tural Nərimanla və hesabı kick olur. Steel Arena'da Elvin Əlizadə, Elvin yenə Nəsli ötürməklə fərqlənir. Hesabı 2-2 oldu. Qolla başladı ikinci hissəyə. Ardı gəlsin deyirik. Abay Musayev çox böyük təzyiqlə oynayırıq. Ən çox xoşuma gələn hal budur komandamızda. Yəni rəqibə fikirləşməyə, düşünməyə, rahat oynamağa imkan vermirik. Topu itirən kimi dərhal pressing tətbiq edir komandamız. Və tez bir zamanda rəqibi məcbur edir ki, ya topu irəli vursun, ya da ümumiyyətlə itirsin. Elvin Əlizadə topu qapçıya ötürür. Davud Kərimi dərhal ötürmə sol tərəfə. Bəxtiyar Sultanov. Bəxtiyar Tural Nərimanov. Ötürmə çox yaxşı idi və burada Seymur Məmmədov. İtirsə də topu yenidən qazandı. Seymur. Bir qədər arxaya ötürməm. Tural Nərimanov. Elvin Əlizadə. Belə getsə turnirin ən yaxşı oyunçu seçiləcək. Turnirə damğa vurmaqda da hazırdır. Diqqətli olaq müdafiədən. Foul var idi. Qayda pozuntusu var idi. Ulan Jakşılıkov yıxıldı. Qazaxıstan komandasının kapitanı. Davud Kəlimin də səsi yəqin ki, sizlərə qədər gəlib çatır. Canlı səddi qurmaqla məşğuldur orada. Azərbaycan dilində eşidirsiniz yəqin ki. Deyilən sözləri. Ötürmə diqqətli olaq. İmkan verməyən zərbəyə və top qapının üstündən keçdi. İtiraf edək ki, bəxtimiz gətirdi. Mərdan Tolebek zərbə endirmək üçün imkan tapdı orada. Amma yaxşı ki, topu qapının üstündən vurdu. Baxırıq. Qarşısında Elvin Əlizadə var idi və ona əslində rahat zərbə indirməyə imkan vermirdi. Bununla belə zərbə indirsə də hədəfdən yayındı. Seymur Məmmədov topladı. Hücum qururuq. İkinci səyala başladıq. Adi bir vəziyyətdə topu itirdi. Seymur Məmmədov, Bəxtiyar Sultanov rəqibiniz. Oy, oy, oy. Və yenə bəxtimiz gətirdi. Şahrur Xaşimov müdafəmizi tək başına yardı. Davud Kərimi də keçdi, amma topu boş qapıya vura bilmədi. Baxırıq burada. Oyunçumuzun ayaqlarının arasından topu keçirtdi. Şahro Kaşimov. Amma hesab dəyişmədi. 2-2. Abay Musayev. Musayev hələ də topladı. Topu düz ötürdü əli ilə. Bəxtiyar Sultanov sola qədər mübarizə apardı və əhsən topu ala bildi rəqibindən. Yenə top qayıtdı qapçıya. Abay Musayev. Yerkigalı Jantleuyov topu ötürmüşdü. Burada qayda pozuntusu var idi Mərdan Tolebekə qarşı. Üstünlüyü əldən verməyək. Çox yaxşı başladı ikinci hissəyə. Mümkün dərəcədə tempi saxlamaq lazımdır. Qaydanı pozan Seymur Məmmədov idi. Cərimə zərbəsi təyin olunub. Canlı səthə dayanan oyunçu Seymur Məmmədovdur. Zərbə. Yaxşı oynayır Elvin Əlizadə müdafiədən. Zərbəni indirən Mədəd Qudaybərgənov idi. Bu maçda artıq qol vurub. Yenə də müdafiəyə diqqət eləyək. Digər cinah atırma Ulan Jakşılıkov topladı. Mərkəzə atırma. Qüvvətli zərbə. Oyunçumuza dəyən top. Meydançadan çıxdı. Mədəd Qudaybərgənov ekranlar zədir. Alt atışı. Dərhal zərbə. Uğursuz oldum. Şahrur Xaşimovdan. Davud Kərimi. Komandanı çox yaxşı idarə edir. Hətta biz də yaxşı işidirik onun dediklərini. Seymur Məmmədov. Elvin Əlizadə. Elvin. Bir rəqibini keçdi. Topu Seymur ötürdü. Seymur Məmmədov. Elvin Əlizadə top gözləyir və qəbul edir topu. Elvin.
Ötürmə qapı qarşısına Bəxtiyar da Əla Sami Nəbzəyev fərqləndi Bəxtiyar Sultanova top gəlməmiş Sami Nəbzəyev zərb indirdi və önə keçirik 3-2 Geri dönüşdür Azərbaycan komandası hesabda 2 dəfə geri düşmüşdü artıq öndəyik 3-2 Fırtına kimi başlayıb ikinci hissəyə Elşad Quliyevin komandası Baxırıq bax burada rəqibin müdaxiləsi var idi topa Yerke qalı Jantleuyov Topa müdaxilə etdi Top yaxşı qalxdı burada Samir Əmzəyevin önündə Və o da Əla zərbə ilə hesabı 3 getdi Mini Futbol Federasiya rəhbərliyini gördük Talih Nəsibov Eyni zamanda bildiyiniz kimi Zirə Futbol Klubunun prezidentidir Böyük bir heyətlə yollanıb Azərbaycan Slovakiyaya Top çıxdı Asfar Grup şirkətinin də prezidenti də bildiyiniz kimi Talih Nəsibov Ümumiyyətlə, mini futbola çox önəm verən bir şəxsdir. Qazaqların hücumu. Uğurlu alınmadı. Abay Musayev. Uzun ötürmə uğurlu olmadı. Hər şey qaydalar çərçivəsində idi. Və top. Oyundan çıxdı. Davud Kərimi topladı. Topu məsəl oyuna daxil edəcək. Və artıq etdi. Elvin Əlizadə. Bəxtiyar Sultanov yenə fərqlənə bilərdi, amma rəqib cəhd tərpənərək mane oldu. Şahrur Xaşimov. Elvin Əlizadə hər vurulan topda demək olar ki, onun əməyi var. Yenə topun yanında Elvindir. Açıq aşkar komandamızın lideridir. Elvin ağıllı ötürmək dəsində, amma Qapçı topu ələ keçirdi. Out qeyd alındı. Bəli, out atılarkən Qazaxıstanlı futbolçu səhvə yol verdi. Ulan Jakşılıkov outu düz atmadı deyə top keçir komandamıza. 5 gol vurub bu maçda Azərbaycan 3 hesabı ilə öndədir. 2 dəfə hesabda geri düşmüşdük. Amma özümüzdə güc taparaq. Hesab dönə də keçdi Azərbaycan komandası. Yaxşı oynayır burada. Soyuq qanlı oynayır müdafiədə. Talih Babayev. Digər yarı finalda Rumuniya və Bolqaristan komandaları üzə gələcəklər. Rumuniya bildiniz kimi bu turnirdə 6 dəfə qalib olub. Elvin Əlizadə rəqibi ilə mübarizə aparır. Out xeyrimizədir. Elvin... Samir Əmzəyev yerdən Elvin Əlizadə itirdiyi topu. Onlar da topu itirdilər. Ulan Jakşılıkov. Topu özündə saxlaya bilmədi. Finala daha yaxın olan tərəfik. Samir Əmzəyev. Mirmehdi Rızayev. Ötürmə qapı qarşısında Talih Babayevdən top qapçıya qismət olur Abay Musayev topu ələ keçirdi Yenidən qaytarıq topu özümüzə Çox yaxşı oynayırıq Topu itirən kimi Təzik göstərib geri qaytarırıq Düşünürəm ki, əsas üstünlüyümüz budur Rəqiblə müqayisədən Oyuncularımız yorulmadan qaçırlar Elvin Əlizadənin Liderliyi ilə Komanda hücumları da çox kəsərli qurur Təhlükəli qurur Ötürmə Rəvan Kərimovdan çox yaxşı alındı digər cina Yenə zərbə indirmək olardı Amma mümkün olmadı Talih Babayevə gəlir top Və top qapçıya ötürülür Davud Kərimi topladı
Uzun ötürme. Baks ötürme. Ve... Zerbe. Ay ay ay. Mirmehdi Rızaev. Zərbə endirmişdi, rəqibədən top oyundan çıxdı, küncdən zərbə olacaq. Seymur Məmmədovun baş ötürməsi də yaxşı alınmışdı. Seymur topun yanındadır. Topu arxaya ötürməli oldu. Belə bir qərar verdi. Davud Kərimi, Talib Babayev. Out, təəssüf ki, topu itirdi. Qətiyyən arxayınlaşmaq olmaz. Belə bir komandaya qarşı hesabda öndə olsaq da, bu tempi saxlamaq lazımdır. Qazaxstan, bildiyiniz kimi, bayaq da qeyd etdim. Avropa çempionu olub mini futbol turnirində 2016-cı ildə. Son turnirdə isə 2018-ci ildə keçirilən qitə çempionatında bürünç mükafatçı olublar. Üçüncü olublar. İki medal qazanıblar. Yəni, Avropa çempionatında, mini futbol üzrə Avropa çempionatında Qazaxstan futbolçuların. Bu turnirdə də gördüyünüz kimi idealı gəliblər. Cəmədə bəs təyin olunub. Zərbə. Top qapıya daxil olmadı. Amma zərbə kifayət qədər təhlükəli idi. Zərbə indirən Mədəd Kutay Bergenov idi. Davud Kərimi. Topu irəli vurdu. Maçın sonlarına qədər bax bu üstünlüyü qoruyub saxlasaq. Rəqib artıq məcbur olacaq ki, qapçını dəyişsin, oynayan bir oyunçu oyuna daxil olacaq. Elə belə bir halda yenidən qol vura bilərik. Rəqibin qapısı boş da qala bilər son dəqiqələrdə. Samir Həmzəyev, Rəvan Kərimov, Rəvan keçmək istədi rəqibini. Ona mani oldu Yerke Qali Jantleuyov. Seymur Məmmədov, Davud Kərimi səhv etməyək. Davud qəzasız, bəlasız topu irəli vurdu. Bəli, əməkdaşımız Sərxan İbrahimoğlu da həyəcanlıdır, eləcə də Mini Futbol Federasiyasının prezidenti Taliyyə Nəsibov da həyəcanla oyunu seyr edir. Həm də bir daha qeydim, 15-ə yaxın Türk futbol sevər də var ki, onlar Macaristandan hətta Slovakiyaya gəliblər komandamıza dəstək olmaq üçün, elə Slovakiyanın özündə də yaşayan həm yerlərimiz Türk futbol sevərlər də hal-hazırda Steel Arena'da komandamıza dəstək olar. Bəxtiyar Soltanovun ötürməsi top. Rəqib oyunçuya dəydi oyun və meydançadan uzaqlaşdı. Küncdən zərbə yerinə yetirəcəyik. Bu da Qazaxstanlı azarkeşlər idi. Elvin Əlizadə topun yanındadır. Elvin Ulan Jakşılı kıvada idi top. Daha bir cəhd olacaq. Küncdən. Elvin Əlizadə yenə eyni hal baş verir. Üçüncü cəhd. Elvin Əlizadə yenə. Top rəqib oyunçuya dəydi. Yenə mi belə olacaq? Elvin Əlizadə bu dəfə topu göylə ötürdü. Başla sərbə. Ay, ay, ay. Elvin özü qol vura bilərdi. Az fərqlə topu auta getdi. Bəxtiyar Soltanov əli oynadı müdafiədən. Rəvan Kərimov topladı. Topu Elvin Əlizadəyə bayaq ötürən o idi. Bəlkə də zərbə indirmək istəyirdi, amma ötürmə alındı. Elvin Əlizadə başla zərbə indirdi. Top qapıdan yan keçdi. Həmin epizoda bir daha baxırıq. Birbaşa zərbə ötürmə alındı Elvin. Ax. Çox təəssüf. Bir qədər dəqiqlik çatmadı. Diqqətli olaq. Bravo Davud. Və vaxtında topa müdaxilə etdi Seymur Məmmədov. Davud Kərimi ilk anda qola mani oldu. İkinci cəhddə isə rəqibin ikinci cəhdində isə Seymur Məmmədov özünü çatdırdı. Həkimin gəlməsini istəyir. Davud Kərimi bax burada save edir. Qurtarışla yadda qalır. Sonra isə Seymur Məmmədov rəqibə mani ola bildi. Bravo. Hələ də 3 hesab ilə öndəyik. İkinci qapçımız yeri gəlmişkən Ramil Həsənzadədir.
Məhz onunla başlamışdıq turnirə. O da çox təcrübəli, yaxşı qapçıdır. Yeri gəlmişkən bəzi oyunçular var ki, onlar üçün artıq bu Avropa çempionatı ikinci qitə çempionatıdır. Ramil Həsənzadə, Vüsal İsayev, Seymur Məmmədov, Asif Zeynalov, Elvin Əlizadənin özü artıq ikinci dəfədir ki, Avropa çempionatında iştirak edirlər. Başlı zərbə top qapıda aralı keçdi. Nədənsə boş qalmışdı tamamilə Mərdan Tolebek. Başlı zərbə indirməyə imkan verdi ona. Amma o bu fürsətdən faydalana bilmədi. Bir qədər diqqətli olaq müdafiədə. Elvin Əlizadə topu saxlaya bilmədi. Vayax, bəxtimiz gətirdi doğrudan da. Yaxın məsafədən başla fərqlənə bilmədi Qazaq oyuncu. Ulan Jakşılıkov və Əxtiyar Soltanov mükəmməl oynadı. Davud Kərimi out. Ötürmə qeyri dəqiq oldu. Abay Musayev hücum zərbə ilə yekunlaşdı amma yenə Qazaqlar hesabı bərabərləşdirə bilmədilər. Şahrur Xaşimov bu oyunda artıq qol vuran oyunçu zərbə indirmişdi. Qapını dəqiq işə ala bilmədi. Vəxtiyar Sultanov oyunu yaxşı keçirir. Qol da vurub. Müdafiədə də komandaya çox yaxşı kömək edir. Daha bir hücum qura bilərik. Samir həm zəif. Elvin Əlizadə ötürmə. Əlaydı. Dabanlı zərbə. Qapçı komandasını qoldan xilas edir. Qol vurmağa yaxın olduq. Abay Musayev qola imkan vermədi. Tural Nərimanov yıxıldı, amma ayağa qalxa bildi vaxtında. Talib Babayev yaxşı oynayır müdafiədən. İndi geri çəkilmişik, müdafiə olunuruq. Diqqətli olaq. Sayalıq itirməyək, Bəxtiyar Sultanov yenə özünü çatdırdı. Və topu qazandı, Bəxtiyar Sultanov. Ötürmə qeyri dəqiq oldu, top komandamızda qalır, qorxulu bir şey yoxdur. Son ötürmə qeyri dəqiq oldu. Əla bir imkanı var idi fərqlənmək üçün Samir Həmzəyevin dabanla zərbə indirməyə qərar verdi, amma qapçını keçə bilməli Abay Musayev. Onun qarşısında idi və qola əngəl oldu. Yenə Davud Kərimi yıxılıb. Bayaq aldığı zədə görünür ki, hələ də onu narahat edir. Ağrı kəsiciyə ehtiyac olduğunu dedi hakimə. Və mən bir daha nəzərizə. Çatdırım ki, hazırda bir çox ölkədə idman mövsümü yekunlaşsa da mislidə maç bitmir. Misli məntəqələrində virtual oyunlarda real uduşlar qazana bilərsiniz. Sonra da qeyd edim ki, Azərbaycanda virtual idman oyunlarına mərc etmək yalnız mislidə mümkündür. Top Qazaxıstan komandasındadır. Mübarizə davam edəcək biraz sonra. Futzaldan fərqli olaraq mini futbolda vaxt dayanmır. Sonra əlavə olunur. Əsas vaxtdan. Əgər əsas vaxt bərabərə yekunlaşarsa, əlavə vaxt olmayacaq. Birbaşa penaltı zərbələri ilə qalib müəyyənləşəcək. İkinci qapçımızı gördük. Ramil Həsənzadə. Həm də komandamızın kapitanıdır. Topu meydandan çıxarır. Tural Nərimanov. Küncdən zərbəni Ulan Jakşılıkov yerinə yetirəcək. Ekranda isə Mərdan Tolebeki görürük. Sayılığı itirməyə diqqətli olaq. Tolebek zərbə indirdi, amma istədiyi kimi alınmadı. Formamdan tutub çəkirdilər, deyir hakimə. Mərdan Tolebek etiraz etdi hakimə, amma hakim eyni fikirdə deyil. Davud Kərimi. Epsonun təkrarına baxaq. Yanında Tural Nərimanov var idi və Qazaq oyunçu iddia edirdi ki, formadan tutub çəkirdilər onu, amma yox. Elvin Əlizadə out atacaq. 46-cı dəqiqə sona doğru yaxınlaşır.
Elvina o keçdi rəqibini. Ötürmə Bəxtiyar Sultanova. Bəxtiyar. Hakim oyunu saxlayır və topu verir Qazaxıstan komandasına. Rumıniyalı azarkeşləri görürük. Onların da bugün oyunu var. Bolqaristanla onlar da finala çıxmağa çalışacaqlar. Diqqətli olaq. Yaxşı oynadıq müdafiədən Mərdan Tolebeki. Zərəsizləşdirmə mümkün oldu. Samir Əmzəyevin ötürməsi. Bəxtiyar Sultanov ötürmə qapını. Çox təəssüf ki, top öz ünvanına gəlib çatmadı. Talib Babayev hücuma qoşulmuşdu müdafiəçi. Ulan Jakşılıkov. Qazaqlar top saxlayırlar. Yerkeqalı Jentleuyov. Davanla ötürmə və top qapının üstündən keçir. Yaxşı düşünülmüş. Təhlükəli hücum idi Qazaxıstan komandasından, amma Yeshat Zəkiyev topu qapının üstündən vurdu. Davanla ötürmə isə Mərdan Tolebekdən idi. Hesab dəyişmədi. 3-2 Azərbaycan öndədir. Hücum xəttində Mirmehdi Rzayev var idi. Hava mübarizəsini qazanmaq istəyirdi. Mümkün olmadı. Samir Əmzəyev. Top komandamızda qalır. Sabırjan Bekbayev çalışdırır. Qazaxıstan komandasının millimizi isə Elşad Quliyev çalışdırır. Davud Kərimin. Qapçımız topladı. Ötürmə dəqiqdir. Elvin Əlizadə hücuma başlayır. Elvin əla gördü. Seymur Məmmədov, Seymur! Seymur ötürmə! Ay, ay, ay! Belə bir vəziyyətdə boş qalmış qapıya. Topu vura bilmədi. Təəssüf ki, Mirmehdi Rzayev. Elvin Əlizadə əl oynamışdı. Qaydanı pozaraq topu qazandı. Rəvan Kərimov hakim oyunu saxladı. Çox böyük bir imkan əldən verdi növbəti dəfə. Nursultan Daraşov topu itirdi. 12 dəqiqə qalıb maçın sonuna. Burada Seymur Məmmədov əl oynadı. Mirmehdi Rzayev topu qapıya vura bilmədi. Topu orada sadəcə çərçivəyə yönəltmək lazım idi. Təəssüf ki, alınmadı. Mirmehdi Rzayevi görürük. Yan xəttdən top oyuna daxil edildi. Yeshat Zəkiyev tərəfindən Abay Musayev topu irəli vurur. Ötürmə qeyri dəqiq oldu. Rəvan Kərimov istiqamətində Abay Musayev. Davud Kərimi qapçıya qarşı kobudluq var idi. Üçüncü dəfə də artıq Davud Kərimi yıxılır bu maçdan. Bir daha xatırladım. Qol da vurub bu turnirdən Davud Kərimi. İsraillə maçda 3-0 hesablı qələbədə pay sahibi olub. Həm qurtarışları ilə, həm də qol vuraraq komandasına fayda vermişdi həmin maçda. Nəticədə Azərbaycan İsrailə 3-0 hesabı ilə qalib gəlmişdi. 8-1 finalda. Qazaxıstan hücum cəhdi. Ötürmə Yerke Qali Jant Leuyovdan. Top. Futbolçumuza dəydi. Və küncdən zərbə olacaq. Dəqiqə artırılıb əsas vaxtda. Dözmək lazımdır. Qələbə hesabını qorumaq lazımdır. Finala az qalıb. Azərbaycan finalın bir addımlığındadır. Ötürmə Əloniyev. Rəvan Kərimov. Topa müdaxilə edən məsə oydu. Yenə Rəvan, Əhsən. Sükanı belə saxla. Qırmızı vərəqə. Kimə, nəyə görə? Bu iki dəqiqə ərzində diqqətli olaq. Çoxu səhv etməyək. Ötürmə, top. Alta getdi. Həla. Yenə fərqlənə bilmədi Mərdan Tolebek. Azərbaycan
finala çok yakındır rakip ya Rumunya ya da Bulgaristan olacak. İkinci yarı final maçı da İdman TV'de size nümayiş ettirilecek. Sarı vədə qaldı. Vaxt uzatdığına görə Davud Kərimi. Və Rəvan Kərimov özünü çatdırmağa çox yaxın idi. Zərbə endirmək üçün imkan tapmadı. Talib Babayev. Elvin Əlizadə. Dözək. Sona qədər dözək. Müdafiəyə diqqət yetirək. Rəqibə oynamağa imkan verməyək. Son saniyələrdir. 30 saniyədə az vaxt qalıb. Həsən. Yaxşı oynayır Seymur. Müdafiədə Seymur Məmmədov. Comeback-lə, geri dönüşlə qalib gəlməyə çox yaxında Azərbaycan komandası. İki dəfə hesabda geri düşdük. Amma önə keçə bildi. Yekunda. Başlatır Mərəvan Kərimovdan. Hücum zərbəsiz yekunlaşdı. Orada zərbə edilmək üçün imkan tapmadı. Mir Mehdi Rızaev. Son fiti gözləyirik artıq. Dözəyə az qalıb. Diqqət yetirək müdafiəyə. Həla, həla, bax indi. Fərqlənmək olardı amma ehtiyac yoxdur. Maç bitdi, Azərbaycan finaldadır. 3 hesabı ilə əzimkar qələbə qazanır. Elşad Quliyevin komandası Azərbaycan komandası və final adını yazdırır. Azərbaycan artıq finaldadır. Əvvəlcə Qazaxıstan komandası heyətində Şahrur Xaşimov hesabı açdı. Sonra Bəxtiyar Soltanov bərabərlik topunu vurdu. Sonra yenə qazaqlar önə keçdilər mədəd Kuday Bergenovun sayəsində. Amma Tural Nərimanov fərqlənmək üçün imkan tapdı. Və sonra da Samir Əmzəyev komandamızı hesabda önə çıxardı və hesab 3-2 oldu. Azərbaycan 3, Qazaxıstan 2. Son Avropa çempionatının bürünc mükafatını da məğlub etdik. Ev sahibindən sonra Qazaxıstan da qalib gəldi və Sərxanın bax bu sevincinə biz də şərik təbii ki. Təbriklər Azərbaycan, təbriklər Elşad Quliyev, təbriklər oyunçulara. Və düşünürəm ki, artıq bu sevinclə reportajımızı yekunlaşdıra bilərik. Böyük futbolda özümüz gülmür, amma heç olmasa mini futbolda özümüz gülsün. Buna görə uşaqlara, futbolçulara təşəkkürümüzü bildiririk. Bu dəqiqələrdə sizinlə mən Tərlan Şahinoğlu idim. Sağ olun, salamat qalın.